Mahnı oxumağı istəmirsən? Kəsəm mahnı. Amma kəsimi keçəcəm mahnı oxumağa. Bu dəqiqə hamı mahnı oxuyur, mən rap deyirəm. Avtotundan qoyurlar, olur mahnı. Ha, bu dəqiqə inanırsan, heç avtotun da lazım deyil, uca oxuyur. Məsəl üçün, Murda. Türk rapperləri. Və yaxud da ki, bəziləri var. Baxıram ki, bəm səsdən elə mahnı oxuyurlar ki, adam deyir ki, mən niyə oxumayım axı? Hətta mənə bir dənə reperlərdən ziqzaq var, burada salam deyirəm. Deyir, əmin sən o qədər reper xidmət eləmirsən ki, sən bugün mahnı oxusan, heç bir köpə oğlu sənə içsin deməməlidir. Başqa reperlər var, deyirlər ki, əmin bak, filan tədbirə, filan qiymətə gedir. Biz niyə bu qiymətə gedirik? Onlar mənim yüksək qiymətə getdiyimi görüb, özlərin qiymətləri qaldırdılar. Əvvəl reperə zəng gəlirdim, birbaşa reperlə danışırdım. İndi reperə zəng gəlsən, deyir ki, prodüserimlə danışır. Yəni bu keyfiyyətdə şeylərdir.